komanda brigadasının yaradılması bizim için yeniliktir. Ve bir yok, iki yok, birçok komanda brigadaları artık Azerbaycan'da yaradılır ve bu brigadalar istenilen hərbi vəzifəni icra etməyə qadir olacaqlar. İşğaldan azad olunan ərazilərdə çətin coğrafi relyefin, dağların, sıx meşələrin üstünlüyü təşkil etdiyi nəzər alınmaqla komanda olaraq xüsusi təlimlər keçirdilər. Azərbaycan ordusunun komando mənsubları xarici ölkələrdə müxtəlif təlim və kurslarda iştirak edir. Komandolar iki qat əmək haqqı, əlavə əşya, əmlak və üstün kalorili ərzaqla təmin edilirlər. Perspektivdə, gələcək kariyera yüksəlişində, vəzifədə irəli çəkilmədə, komanda hərbi hissələrində xidmət edənlərə daha çox üstünlük verilir. Xidmətdə fərqlənən komandolar gələcəkdə gizir və ya zabit olaraq xidmətini davam etdirmək imkanı da əldə edəcək. Hər yerdən məhvələ! Hər yerdən məhvələ! Komandaların əsas fəaliyyət istiqaməti quruda, suda və havada ən mühüm və çətin döyüş tapşırıqlarını icra etməkdir. Komando əlbəyaxa döyüş növlərini bilməli, paraşütlə atlamaq, dağ xizəkçiliyi hazırlığına və snayper kimi sərrast atıcılıq məharətinə malik olmalıdır. Atəş sərbəst. Komando vətənpərvər, dövlətinə, millətinə sadiq və vətənin müdafiəsi uğrunda canından keçməyə hər an hazır olan fiziki cəhətdən sağlam, güclü iradiyə və dözümlüyə malik olur. Dosta güvən, düşmənə isə qorxu verir. Öz bacarığına güvənərək şərəfli hərb sənətini seçmək istəyən hər kəsi sıralarımıza qoşulmağa, cəsur və mehriban komando ailəsinin bir üzvü olmağa dəvət edirik. Müddətdən artıq həqiqi hərbi xidmət etmək arzusunda olan vətənpərvər gənclərimiz Azərbaycan ordusunun təlim və tədris mərkəzinə müraciət edə bilər.